Maliyyə piramidası yaradaraq, qələduzluq yolu ilə küllü miqdarda pul vəsaitinə ələ keçirən mütəşəkkil cinayətkar dəstənin üzvü təkrar saxlanılıb. Belə ki, bəzi sosial şəbəkə istifadəçiləri iddia edib ki, cinayətkar dəstənin başçılarından biri olan Gulara Abdullayeva saxlanılsa da sonradan sərbəst buraxılıb. Daxili İşlər Nazirliyindən isə bildirilib ki, iddialar reallığı əks etdirmir. Gulara Abdullayeva istintaq müddətində polisin nəzarətinə verilməklə buraxılıb. Daha sonra qət imkan tədbirinin şərtlərini pozması və zərər çəkən şəxslərə təziq etməsi müəyyən olunduğundan o yenidən saxlanlaraq məhkəməyə təqdim edilib. Qruplaşmanın digər üzvlərinin də müəyyən edilməsi istiqamətində istintaq hərəkətləri və əməliyyat-axtarış tədbirləri davam etdirilir.